Ya. Ümumiyyətlə biz atmosfer bölməsində ilk əvvəl biz danışanda atmosferin nə olduğunu, atmosferin təbii ki yer üçün əhəmiyyətindən danışacağız. Yəni atmosferin tərkibi, quruluşu və əhəmiyyəti barədə. Ümumiyyətlə ilk növbədə biz atmosfer dedikdə nə başa düşürük, gəlin ona baxaq. Təbii ki, yoldaşlar, atmosfer qatı yerin hava katı olub, geolojinin inkişafının təqribən 4,5-5 milyard il bundan əvvəl yer səthini təşkil edən bazalt qatının əmələ gəlməsi ilə eyni anda yarandı. Bilirsiniz ki, kütləvi vulkan püskürmələri təbii ki, baş verdi. Kütləvi vulkan püskürmələri baş verəndən sonra səthə doğru çıxan lavaların yer səthində bərkməsi ilə ilkin bazalt qatı və bazalt qatı ilə bərabər də eyni anda lavanın tərkibindən ayrılmış su buxarı və qazlardan ibarət olan ilkin nə meydana gəlmişdi? Atmosfer meydana gəlmişdi. İndi ilkin atmosfer biz qeyd elədik ki, təqribən 4,5-5 milyard il bundan əvvəl yarandı və təbii ki, ilkin atmosferin tərkibində kütləvi şəkildə püskürən və yer səthinə çıxan lavaların tərkibinə ayrılmış su buxarı və yüngül qazlar yerin ətrafında niyə görə toplanmışdı? Siz bilirsiniz, yerin nəyi var idi? Özünə məxsus cazibə qüvvəsi. Hansı ki, yoldaşlar, ilkin geoloji dövrlərdə havanın tərkibində, qaz tərkibinə biz baxdıqda azot və oksigenin miqdarı indikindən xeyli az idi. Yəni biz ilkin atmosferlə bağlı bu cümləni deyə bilərik ki, ilkin atmosferdə azot bir də oksigen qazının miqdarı nə olub? Əlbəttə ki, oksigen qazının miqdarı az olub. Bəs hansı qazlar daha çox idi? Təbii ki, ilkin mərhələdə karbon qazının miqdarı çox idi. Təbii ki. Karbon nə idi yoldaşlar? Çox. Ona görə də biz burada ilkin geoloji dövrlərdə də bilirsiniz ki, hələ canlı orqanizm qalıqları mövcud deyil idi. Ona görə də karbon qazının miqdarı çox idi və yanma zamanı onsuz da ayrılan qaz hansı idi? Karbon qazı. Yoldaşlar, hava qatının qalınlığı və sıxlığı da həmin dövrdə fərqli olub. İlkin dövrlərdə təbii ki, həm qalınlığı az idi, həm də sıxlığı aşağı idi. Yoldaşlar, insanları düşündürən digər suallardan biri ondan ibarətdir ki, digər planetlərdə hava qatının mövcud olub-olmaması. Siz bilirsiniz ki, qonşu planetlərin atmosfer qatının mövcudluğuna şübhə etmirlər. Lakin yer planetindəki kimi hava qatı öz unikal xüsusiyyətləri ilə digərlərindən nəyini fərqlənir? Marsın atmosferində əsasən biz qeyd edəcəyik, oksigen və su buxarının olmaması həyat üçün əlverişli şərait yaradır. Yəni Marsda digər qazlar mövcud olsa da oksigen və su buxarı mövcud deyil. Yalnız oksigenə tələbkar olmayan mikroorqanizmlərin mövcud olması güman olunur Marsın səthində. Merkuridə isə Merkuri, bilirsiniz ki, Merkuri, Venera, bunlar Günəşə yaxın olan planetlərdir. Burada səthin ərimə temperaturu, siz bilirsiniz ki, səth ərimə temperaturuna çatan istilik ilə yanaşı, ən aşağı temperatur orada gecələr mənfi 270 dərəcəyə qədər olurdu və bu temperaturlar bir-birini əvəz edirdi. Venera planeti isə əsasən doymuş karbon qazı ilə əhatə olunmuşdu. Digər xarici planetlərin səthi donmuş metan və amoniumla örtülüdür. Bunu da yadda saxlayaq. Deməli, Marsın atmosferi əsasən oksigen və su buxarını məhrumdur. Digər qazlar var. Merkuridə səth ərimə temperaturuna çatan istilik ilə yanaşı, aşağı temperatur 270 dərəcə ilə əvəz olunurdu. Venera planeti doymuş karbon qazı ilə əhatə olunmuşdu. Digər xarici planetlərdə isə səth əsasən donmuş metan və amoniumla örtülü idi. Hazırki geoloji dövrdə, yəni hazırda yer kürəsində atmosferin tərkibinə biz nəzər yetirsək, yoldaşlar, hazırda vəziyyət belədir. Hazırda atmosferin alt 90-100 kilometrlik, yəni biz bunu qeyd eləyək, əsas bizə lazım olan budur. 90-100 kilometrlik hissəsində müvafiq olaraq atmosferin qaz tərkibi müvafiq olaraq azot qazı hesab olunur. Təbii ki, 78 tam %8 faiz, yəni biz bunu yadda saxlayaq, yuvarlaq buna biz 78 faiz deyəcəyik. Ardınca oksigen qazı biz qeyd eləyəcəyik ki, əsasən təşkil olunub 0 tam, daha doğrusu 20 tam %94 faiz. Biz bunu yuvarlaq olacaq deyəcəyik ki, 21 faiz. Təbii ki, bunun ardınca biz qeyd eləyəcəyik argon qazından, yəni argon. Argon müvafiq olaraq hesab olunur yer atmosferində hal-hazırki şəraitdə 0 tam %93 faiz. 0 tam %93 faiz. Ardınca biz danışacağız təbii ki karbon qazından. Karbon qazının miqdarı da müvafiq olaraq 0 tam %3 faiz qiymətləndirilir.
İndi biz nəyi yadda saxlayaq? Təsirsiz qazlar. Təsirsiz qazlara isə biz əlbəttə ki qeyd eləyəcəyik. Təsirsiz qazlar. Təsirsiz qazların tərkibinə neon, argon kimi qazlar aiddir ki, bunlar da ümumilikdə 0 tam təbii ki %3% təşkil edirlər. Dolayısıyla tənəffüs zamanı hansı qazların mübadiləsi baş verir? Biz bilirik ki, insan tənəffüsü zamanı daha çox oksigen və karbon qazının mübadiləsi baş verirdi. Hər il atmosferə bilirsiniz ki 14 min kilometr kubadək nə atılırdı? Əlbəttə ki buxar halında su və 100 milyon tonlarla aerozol hissəcikləri daxil olur. Əsas atmosferin tərkibinə hər il dedik ki 14 min kilometr təbii ki kuba qədər biz burada danışacağız atmosferə daxil olan buxar halında olan su, yəni su buxarı və bir də yoldaşlar, əlbəttə ki atmosferə atılan 100 milyon tonlarla aerozol hissəcikləri. 100 milyon ton. Gəlin bunlara nəzər yetirək, görək atmosferin tərkibində bunların əhəmiyyəti nədir? 100 milyon ton biz bura deyəcəyik aerozol. Aerozollar nələrdir yoldaşlar? Aerozollar əsasən histi, tozdu, duz kristallarıdır, bitki sporlarıdır və kosmik tozlardır. Aerozollar daxil olur və bu aerozolların əsas əhəmiyyətlərindən biri əlbəttə ki su damcısı üçün kondensasiya nüvəsi rolunu oynamasıdır. Kondensasiya nüvəsi rolunu oynamaları. Yəni hər hansısa bir su buxarının damcıya, yəni maye ala keçməsi zamanı həmin o aerozolların kiçik ölçülü hissəcikləri kondensasiya nüvəsi rolunu oynayacaq. Əgər bunlar olmasaydı, su buxarının kondensasiya prosesi çətin olardı havada. Yoldaşlar, insan orqanizmi üçün həyat qazı, yəni oksigen olmadan bilirsiniz ki, yaşaya bilməz. Yükseklikdə oksigen normadan aşağı olur. Niyə? Çünki hündürə doğru hava qatı seyrəlir və oksigen azalır. Bu mühitdə ilk növbədə bilirik ki, qulaq və dırnaqlar tünd rəng alırdı və əlbəttə ki, nəfəs alma çətinləşirdi. Atmosferin biz quruluşuna nəzər yetirdikdə, atmosferin quruluşu ilə bağlı belə bir cümlə deyəcəyik ki, yerin digər təbəqələrində olduğu kimi atmosferdə də konsentrik laylar var. Məsələn, nə tər ki yerin daxilinə doğru yer qabığı, mantiya və nüvə gəlirdisə, atmosferin də tərkibində əlbəttə ki, hündürə doğru müxtəlif qatlar öz-özünü əvəzləyəcək. Bunlardan birincisinə biz baxaq. Əlbəttə ki, yer səthi 0 metrdən başlayır. Yer səthindən ən yaxın təbəqənin adı əlbəttə ki, hesab olunacaq troposfer qatı. Troposfer. Gəlin troposferlə bağlı bəzi qeydlərimizə diqqət eləyək. Yoldaşlar, troposfer qatı, troposferin üstündə təbii ki, növbəti hissədə stratosfer, üzərində mezosfer, termosfer, yəni ionosfer və eksosfer qatları gələcək. Atmosferin alt sərhəddi şərti olaraq qurunun 0 metr və okeanın səthi hesab olunur, şərti 0 metr. Üst sərhəddi isə dəqiq deyil, lakin şərti hesablamalara görə o 3000 kilometrdən yuxarı atmosfer seyrəkləşərək planetlər arası fəzaya keçmiş hesab olunur. Atmosferin yer səthi ilə təmasda olan ən alt təbəqəsi oldu troposfer. Orta qalınlığı 11 kilometrdir. Ekvator üzərində bu rəqəm nisbətən daha belə deyək, qalın olacaq. 16-18, 16. qütblərdə isə 8-9. İndi gəlin buna nəzər yetirək. 16-18 kilometr. Dolayısıyla troposferin qalınlığının orta qiyməti biz qeyd elədik ki, bu 11 kilometrə bərabərdir. Əlbəttə ki, qütblərdə bu rəqəm nəyə bərabər oldu? 8-9 kilometrə. İndi bunun izahını biz verməyə çalışaq. Niyə görə bu belədir? Gəlin nəzər yetirək. Birinci növbədə siz hər biriniz anlamalısınız ki, yer kürəsi əlbəttə ki, ekvator hissədə hava isti olduğu üçün, birinci növbədə əsas vəziyyət budur ki, hava burada isti olduğu üçün qalxır. Qalxan havada əlbəttə ki, bilirsiniz, alçaq təzyiq formalaşır. Alçaq təzyiq olduğu üçün burada hava seyrəlir və seyrələrək yuxarı qalxır. Qütblərdə isə vəziyyət belə idi ki, orada hava təbii ki, soyuq idi. Soyuq havada əlbəttə ki, bilirsiniz, yüksək təzyiq formalaşır və yüksək təzyiqdə hava enir. Enən hava olduqda qütblərdə artıq troposferin qalınlığı az olur. Yəni ekvatordan qütbə doğru temperaturun azalması bu termik səbəbdir. Bir də yoldaşlar siz yerin özü ətrafında fırlanması zamanı belə bir qayda bilirsiniz ki, yer özü ətrafında fırlanarkən sürət qütbə doğru neynirdi? Əlbəttə ki, azalırdı. Sürət azaldığı üçün qütbə doğru nə artırdı yoldaşlar? Cazibə qüvvəsi neynirdi? Artırdı. Deməli, ikinci bir səbəb yerin özü ətrafında hərəkət sürətinin ekvatorda çox olması, cazibənin az olmasına, qütbdə isə az olması sürətin cazibənin artmasına səbəb olur. Deməli, ekvatorda cazibə az olduğu üçün orada hava
daha yukarıya kalkır. Yani 16-18 kilometre kadar kalınlığa malik olur. Kutuplarda ise hava tabii ki yer küresinin özü xatran fırlanma sürətinin zayıf olduğu için cazibe müvafiq olarak artır ve troposferin kalınlığı 8-9 kilometre kadar azalırdı. Diğer bir sebep ise temperaturun kutuba doğru azalması oldu. Ekvatorda isti havada alçak təzyiq olduğu için daha yukarıda, yani 16-18. Kutuplarda ise hava soyuq olduğu için daha aşağıdan 8-9 kilometreden keçdi. Yoldaşlar, atmosfer kütləsinin, yadda saxlayaq ki, biz bunu buradan belə qeyd edirik. Atmosfer kütləsinin 75-80 faizi, yəni yoldaşlar, böyük bir qismi harda cəmlənib? Böyük bir qismi troposferdə cəmlənib. Ona göre de biz troposfer katına deyəcəyik ki, burada olan atmosferdə olan su buxarının, belə deyək, su buxarı, atmosferdə olan su buxarının, gəlin baxaq bir saniye, son çıxdı. Atmosferdə olan su buxarının, demək olar ki, hamısı bu qatda cəmlənib. Bununla əlaqədar olaraq da, əlbəttə ki, su buxarı buradadırsa, buludun əmələ gəlməsi buradadır. Yəni, bulud da burada meydana gəldi. Ardınca biz deyəcəyik ki, bulud buradadırsa, suyun hər üç halı, suyun üç halı buxar, maye və qaz halı, əlbəttə ki, bərk halı biz deyəcəyik, bərk halı, hər üç halı buradadır. Ümumi su dövranı, yəni ümumi su dövranında burada bilirsiniz, böyük dövran, kiçik dövran var. Hansı ki, atmosferdən qalxan suyun birbaşa atmosfere daxil olması, daha doğrusu okeandan qalxan suyun atmosfere daxil olması, yenidən kondensasiya uğrayır, yenidən okeana qayıtmasına kiçik dövran, atmosferdən daxil olan su buxarının orada kondensasiya uğrayarak materikə getməsi və oradakı çaylar və ya yeraltı sular var isə yenidən okeana qayıtmasına isə biz böyük su dövranı adı verəcəkdik. Yəni su dövranı hamısı yenə baş verdi. Əlbəttə ki, biz qeyd edəcəyik ki, harda? Troposferdə su dövranı. Davamında biz deyəcəyik ki, yağıntının düşməsi, yəni burada əlbəttə ki, havadan və buluddan yağıntılar düşə bilir, burada baş verir. Və əlbəttə ki, havanın üfüqi istiqamətdə hərəkəti, söhbət nədən gedir? Deməli, yağıntı da burada meydana gəldi, başqa nə formalaşdı? Yadda saxlayaq onu da. Bu bölgədə əlbəttə ki, hava üfüqi istiqaməti yerləşəcək, buna biz nə ad verəcəyik? Külək adı verəcəyik. Təbii ki, küləklər də harada əsəcək? Əlbəttə ki, troposferdə əsəcək. Və troposferin üzerinde yerleşen təbəqəmiz isə olacaq, əlbəttə ki, stratosfer. İlk əvvəl mən bir də bir şey sizə qeyd edeyim. Buranı mən temperatur seviyəsi ilə qiymətləndirsəm, sol tərəfi mənfi, sağ tərəfi müsbət olaraq qeyd eləsəm, bir şeyi mən sizin diqqətinizə çatdırım ki, bunu qara rəng xəttlə işarə eləyəcəm. Yer səthindən hündürə doğru qalxdıqca hava qatı seyrəldiyi üçün troposfer qatında hündürə doğru qalxanda temperatur azalmaya doğru, yəni mənfiyə doğru gördüyünüz kimi istiqamətləndirdik. Troposferdə temperatur azalır. Və troposferdə temperatur hər 100 metr hündürə qalxdıqca müvafiq olaraq 0,6 Celsius aşağı düşür. Buna biz deyəcəyik əlbəttə ki aerotermik pillə. Aerotermik pillə. Gəlin nəzər yetirək nəyə? Yoldaşlar, eyni zamanda biz bilirik ki, hündürə doğru qalxdıqca təbii ki, təzyiq də azalırdı. Təzyiq hər 3000 metrə qədər belə hesab olunurdu. Hər 10 metrə 1 millimetre civə sütunu azalma baş verdi. Buna biz deyirdik yoldaşlar, barik pillə, yəni təzyiqlə bağlı olaraq formalaşırdı. Barik pillə. Davam edirik. Yoldaşlar, burada biz qeyd edəcəyik ki, troposferdən yuxarıda gələn qatın adı adlanacaq müvafiq olaraq stratosfer. Stratosferin yuxarı sərhəddi təxminən 50-55 kilometr hündürlüyə qədər davam edəcək. Bunu buradan yadda saxlayaq. Stratosfer qatı daxilində, yəni biz burada deyək ki, bu oldu bizim stratosfer qatımız, stratosfer. Deməli belə, stratosfer qatı. Yoldaşlar, stratosferlə bağlı belə bir qeyd deyəcəyik ki, stratosferdə atmosfer kütləsinin ümumi həcminin təxminən 20% cəmlənib. Deməli, atmosfer kütləsinin böyük bir qismi, 75-80% troposferdə olduğu üçün troposfer atmosfer fabrikası adlanır, amma onun 20% də təbii ki, harda oldu stratosferdə. Deməli yoldaşlar, burada hava çox seyrək olduğundan göy qübbəsi əsasən bənövşəyi rəngdə görsənəcək. Bənövşəyi rəngdə görsənəcək. Həmçinin yoldaşlar, biz burada belə bir cümlə deyəcəyik ki, qaz tərkibi stratosferlə eyni olsa da, burada xüsusi bir qaz var, ozon, O3 qazının miqdarı xeyli artıqdır. Deməli, stratosferin qaz tərkibi troposferlə nədir? Eynidir. Bir də buradan qeyd eləyək. Qaz tərkibi nə ilə eynidir yoldaşlar? Qaz tərkibi troposferlə eynidir. Troposferlə
eynidir. Hansı ki siz görürsünüz. 75-80% troposferdəydi, 20% stratosferdədir. Amma fərqli cəhət o idi ki, burada ozon qazı, yəni o 3 qazının miqdarı daha çox idi. İndi onun da səbəbini mən izah edeyim sizə. Yoldaşlar, burada ozon qatının miqdarı xeyli artıqdır. Bu ərazilərdə təxminən 15-30 kilometr, bəli, 15-30 kilometr təbii ki, hündürlüklər arasında yerləşən ozon qatı deyilən bir ərazi var idi. Bunu bir zaman belə çıxar eləyək. Ozon qatı. Hansı ki, yoldaşlar, bu ozon qatı günəşdən gələn ultrabənövşəyi şüaların qısa dalğalı və məhvedici hissəsini udaraq onu yer səthinə keçməyə qoymur və beləliklə də yer planetində həyatın varlığı üçün şərait yaradırdı. Yoldaşlar, bu şüalar belə oldu. Ultra bənövşəyi şüalar. Bənövşəyi şüalar. İndi mən burada sizə bir şey izah eləmək istəyirəm. Siz bilirsiniz ki, ultrabənövşəyi şüalara həssas adamlarda adətən günəş şüalarına qarşı allergiya olur. Hansı ki, belə də onlar günəşə çıxarkən ardıcıl olaraq asqıra bilirlər və ya onların dərilərində narahatçılıq hiss olunurdu. Yoldaşlar, təəssüf hissi ilə qeyd edək ki, son illərdə atmosferdə olan çirklənmənin və insan fəaliyyətinin nəticəsində bu qatda, yəni ozon qatında da özünə məxsus dəyişikliklər əmələ gəlir. Hansı ki, Antarktidanın bu materikinin üzərində yaranmış ozon deşiyi hələ indiyə qədər müşahidə olunmuş deşiklərdən ən böyüyü hesab olunur. Ozon qatında baş verən deşiklərin səbəbi isə atmosferə atılan zəhərli qazlardır. Xüsusən də soyuducu texnologiyalarında istifadə olunan freon qazlardır. Hansı qazlardır yoldaşlar? Freon qazları. Yəni bu qazların atmosfera atılması ozon deşiklərinin yaranmasına səbəb olur ki, bu da ciddi problem olaraq qalırdı. Yoldaşlar, stratosferdə havanın... Mən bir şey Bəli. olar bir söz deyim. Bəli. Deməli, troposferin nazik olduğu üçün Antarktida üzərində ozon qatı deşilir, yoxsa belədir? Bilirsiniz, Bəlkə onlandır da. bəli, həm nazik olması, həm də belə Çünkü deyək də... Antarktida'da insan yaşamır. O ərazidə sənaye Bəli, müəssisələri yoxdur. yoxdur, Atmosferə yoxdur, çirkli məhsullar buraxılmır. bəli. Bəli, Onun için yəqin ki, o nazik olduğu için orada deşilmə baş bəli. verir. Deşiklərin nisbətən daha çoxdur. İndi biz burada belə bir qeyd deyəcəyik ki, stratosfer daxilində belə bir gedişat var ki, yəni temperaturla bağlı. Stratosferin daxilindəki temperatur belədir ki, orada troposferdə Artır. olduğu kimi ozon qatına qədər tələsmir. Ozon qatına qədər azalma davam edir. Azal, bəli. Amma ozon qatından yuxarıda artıq ki, O3 Sonra qazı temperatur. olduğu için, O3 qazı olduğu için, tabii ki temperatur yeniden artır. Bu rəqəm müsbət 10, müsbət 30 Selsiyə qədər arta bilər. Müsbət 10, müsbət desə yoldaşlar, 30 Selsiyə qədər arta bilər. Ozon qatından yuxarıya doğru, yəni stratosferin yuxarı sərhəddi, 50-55 kilometr hündürlüyə doğru temperaturun artma səbəbləri isə bizim burada qeyd elədiyimiz ozon qazı ki, var idi, O3 qazının udulmasıdır. Yəni atmosfer normalda şəffafdır. Şəffaf kütlə temperaturu, yəni gələn radiasiyanı birbaşa uda bilmir deyə əvvəl biz bilirdik ki, yer səthi qızırdı troposferdə. Əvvəl bilirsiniz hara qızırdı? Səth qızırdı. Səth qızandan sonra o istilik tədricən hara yayılırdı? Atmosferə yayılırdı. Atmosfer. Yoldaşlar, burada ikili qızma deyirdilər buna. İkili qızma. İkili qızmaya da xüsusi bir ad verirdilər. Buna deyirlər turbulent qızma. Necə qızma? Turbulent qızma. Və bir şeyi də biz yadda saxlayaq ki, əgər yer səthi qızmasaydı, o zaman atmosfer qıza bilməzdi. Çünki atmosfer şəffafdır. İndi Atmosfer. deyəcəksiniz, müəllim, bəs stratosferdə qızmanın səbəbi nə oldu? Bizim sırf qeyd elədiyimiz bu ozon nəyi? Qatı yoldaşlar. Bu ozon qatındakı O3 qazlarının udulması ozon qatından stratosferin yuxarı sərhəddinə qədər temperaturun artmasına səbəb oldu. Növbəti sərhəddimiz belədir. Təbii ki, stratosferdən yuxarıda təxminən 80 kilometr hündürlükdə gözəl yoldaşlar gələn təbəqəmizin adı adlanacaq. Əlbəttə mezosfer təbəqəsi. Gəlin mezosferlə bağlı qeydlərə diqqət edək. Yoldaşlar, mezosferdə vəziyyət belədir. Mezosferin yuxarı sərhəddi 80 kilometr hündürlükdədir və havanın sıxlığı burada yer səthi ilə müqayisədə, yəni troposferlə müqayisədə burada sıxlıq yoldaşlar, yadda saxlayırsınız ki, sıxlıq müvafiq olaraq 200-220 dəfə azdır. 200-220 dəfə nə olacaq yoldaşlar? Az olacaq.
ve sıxlığın az olması burada güclü elektrik cərəyanı axınlarının müşahidə edilməsinə, yəni biz buna deyirik ki, burada güclü qütb parıltılarının formalaşmasına səbəb olur. Nəyə səbəb oldu? Qütb parıltılar. Yoldaşlar, qütb parıltıları mezosferdə Müəllim, başlayıb özür istəyirəm, termosfere bir şey qədər söyleyeyim. gelir. Termosfere qədər Mən gelir. indi kitablarda verir, Bəli. məktəb kitablarında verir ki, güya ki termosferdədir bu qütb parıltıları nə? Ancaq əvvəlki kitablarda verir ki, mezosferdədir. Bəli, indi mən izah edeyim. Mezosfer düzdür, əlbəttə. Bir dəqiqə Bəli. diqqətli olaq. Deməli, bu qütb parıltıları anlayışı, bilirsiniz ki, sıxlığın hansı ki burada 200-220 dəfə az olması, burada biz qeyd elədik ki, güclü elektrik cərəyanı axınlarının müşahidə edilməsinə səbəb olur. Qütb parıltıları anlayışı mezosferdə başlayıb termosferə qədər davam edir. Yaxşı mı? Mezosferin üzərində isə biz qeyd eləyəcəyik ki, atmosferin ən qalın təbəqələrindən biri gələcək. Bu söhbət nədən gedir? Termosferdən. İndi bir şeyə diqqət edək. Bəs mezosferdə temperatur necə dəyişir? Gördüyünüz kimi burada sıxlığın 200-220 dəfə az olması bu o deməkdir ki, hava qatı istiliyi saxlaya bilmir və yuxarıya doğru burada temperatur kəskin şəkildə nəyinir? Azalır. Hansı ki mezosferin yuxarı sərhədində bu rəqəm mənfi 100, mənfi 130 selsiyə qədər nəyinir yoldaşlar? Təbii ki, soyuyur. Bunu da biz yadda saxlayaq. Bu sırf bu sıxlığın azalması ilə bağlı idi. Mənfi 100-130 selsiyə qədər soyudu. Mezosferin üzərində atmosferin ən qalın təbəqələrindən biri olan nə gəldi? Termosfer gəldi. Gəlin termosferlə bağlı biz qeydlərimizi deyək. Yoldaşlar, termosferin aşağı sərhəddə gördüyünüz kimi mezosferin bitdiyi 80 kilometrlik hündürlükdən, yuxarı sərhəddə isə təxminən biz qeyd eləyəcəyik ki, 800-1000 kilometrə qədər nəyinəcək? Əlbəttə ki, davam eləyəcək. Bu təbəqəmizin adı nə oldu? Əlbəttə, termosfer təbəqəsi. Termosfer. Yoldaşlar, termosferlə bağlı hadisələr bundan ibarətdir. Bu qatın qaz tərkibi digər təbəqələrdən fərqlənir. Burada bilirsiniz ki, əsas etibarilə azot, oksigen, argon və hidrogen, azot, oksigen, azot, oksigen. Bundan əlavə deyəcəyik burada argon və yoldaşlar və təbii ki, hidrogen qazları. Yəni hidrogen qazlarının burada hidrogen qazlarının atomları mövcuddur və əlbəttə ki, oksigen və hidrogen qazlarının atomları və elektronunu təbii ki, itirmiş atomlardan və sərbəst elektronlar var. Elektronunu itirmiş atomlar. Deməli belə. Elektronunu itirmiş atomlar və əlbəttə ki burada sərbəst elektronlar var. Sərbəst elektron. Deməli yenə bura diqqət eləyək. Yoldaşlar, təbii ki burada vəziyyət nədir? Azot, oksijen və argon, hidrogen atomları və elektronunu itirmiş atomlar varsa, buna biz sərbəst elektronlar deyəcəyik. Maddələrin, yəni təbii ki, elektronunu itirmiş atomlar və sərbəst elektronlar varsa, maddələrin belə vəziyyətinə biz belə bir ad verəcəyik. İfrat qaz halı, ifrat qaz və ya təbii ki, biz buna plazma halı deyəcəyik. Nə halı? Plazma halı deyəcəyik. Yoldaşlar, atomların parçalanması nəticəsində qazlar iyonlaşır. Deməli, biz dedik ki, burada atomlar parçalanır və qazlarda nə baş verir yoldaşlar? İyonlaşma baş verir. Bunu belə qeyd edək. İyonlaşma. Bu da yadda qalsın burada. İyonlaşma baş verir. Ona görə də biz deyəcəyik ki, iyonlaşma baş verir. Həmçinin termosferi yoldaşlar kosmosa çıxış adlandırırlar. Nə adlandırırlar? Bunu buradan qeyd eləyək. Kosmosa çıxış adlandırdılar. Yəni bununla bağlı xüsusi bir qeyd deyəcəyik ki, hansı ki yoldaşlar yer üzərindəki rabitə əlaqələri məhz bu qatın hesabına həyata keçirilir. Biz buna deyəcəyik ki, burada
baş verir yerle, təbii ki, rabitə əlaqələri. Rabitə nələri? Əlaqələri. Deməli, termosferin daxilində, baxın bu hissədə biz bunu xüsusi qeyd eləyək. Yaşıl, qırmızı ilə qeyd eləyək ki, yadda qalsın. 80, 400 kilometr hündürlükdə, 400 kilometr hündürlükdə biz qeyd eləyəcəyik. Burada xüsusi bir qat var. Bunun adı ionosfer təbəqəsi adlanır. Bunu buradan belə qeyd eləyək. Hansı ki, nətər stratosfer daxilində ozon varsa, bunun da tərkibində təbii ki, ionosfer qatı var. İonosfer qatının formalaşması, buradakı atomların parçalanması və qazların ionlaşması hesab edildi. Yoldaşlar, bu ionosfer qatı yeri nədən qoruyur? Gəlin ona baxaq. İonosfer qatı yeri sürəti saniyədə 400 kilometrə çatan planetlər arası günəş küləklərinin gözə görünməz ekran kimi qoruyurdu. Yəni biz bunu əslində hansı ki bu ionosfer qatı ilə bağlı olan qeydi mən buradan da qeyd edəcəm. Hansı ki sürəti saniyədə 400 kilometrə çatan 400 kilometr böl saniyə sürətlə hərəkət edən əlbəttə ki nədən qorudu? Günəş nələrindən? Əlbəttə ki küləklərindən. Biz günəş küləkləri ilə bağlı sizə belə bir qeyd dedik ki o yerin magnetosfer təbəqəsi ilə toqquşduqda qütb parıltıları yaradırdı. Baxın, o elə burada formalaşmış olacaq. Yəni, harda? Əlbəttə ki, termosferin daxilində. Yoldaşlar, termosferlə bağlı digər bir qeyd ondan ibarətdir ki, termosferin daxilində maddələrin plazma şəklində olduğu bu qatda temperatur olduqca yüksəkdir. 150 kilometr hündürlükdə, yəni mən bunu buradan xüsusi qeyd edəcəm, o sizin yadınızda qalsın. Termosferin 150 kilometrliyində 150 kilometrliyində. Temperatur olacaq, yadda saxlayın. Deməli 220 Selsi. 220 Selsi. Onun üstündə, yəni 300 kilometrdə, 300 kilometrə çatanda. 300 kilometrə çatanda temperatur olacaq bu yerlərdə yoldaşlar 1000 Selsi. 1000 Selsi. Ardınca biz qeyd eləyəcəyik ki, 600 kilometrdə bu rəqəm artıq 600 kilometrdə bu rəqəm ionosferdə o ifrat qaz plazmalı ilə əlaqədar olaraq temperatur 1500 Selsiyə qədər təbii ki qızacaq. Yəni bunu biz buradan temperaturun hündürə doğru kəskin artması şəklində qeyd edə bilərik. Harda yoldaşlar? Təbii ki termosferdə. Davamında biz nə qeyd edəcəyik? Diqqətlə baxaq. Deməli, biz qeyd elədik ki, 80 kilometrdən 800 min kilometr hündürlüyə qədər termosfer qatı yerləşdi. Bu qatın qaz tərkibi digərlərindən fərqləndi. Bura əsasən azot, oksigen, argon və hidrogenin atomları və elektronunu itirmiş atomlar, həmçinin sərbəst elektronlardan ibarət idi. Burada atomların parçalanması ionlaşmaya səbəb oldu və 80-400 kilometr hündürlükdə ionosfer qatı yerləşdi ki, bu qatda yeri sürəti 400 kilometr saniyə çatan günəş küləklərindən qoruyurdu və bu qütb parıltıları anlayışı təbii ki termosferdə də davam edirdi. Maddələrin burada ionlaşmasına ifrat qaz və plazma halı dedik və bu qatı, yəni termosferi, kosmosa çıxış adlandırırlar və yerlə rabitə əlaqələri bu qatın hesabına baş verirdi. Termosferdə hündürə doğru temperatur 150 kilometrdə 220, 300 kilometrdə 1000 Selsi, 600 kilometrdə 1500 Selsiyə qədər qızabilirdi. Temperaturun yüksək həddə qədər qızması qazların ifrat qaz və plazma halı ilə bağlı idi. Yoldaşlar, məhz bu qatdan biz qeyd eləyəcəyik ki, kosmonavtlar, orbital stansiyalar açıq fəzaya çıxa bilirdi. Kosmonavtlar, orbital stansiyalar açıq fəzaya çıxa bilirdi. Hansı ki biz burada son olaraq qeyd eləyəcəyik ki, termosferdən yuxarıda yer səthindən 800 min kilometr hündürlükdən başlayaraq 3000 kilometrə qədər davam edən təbəqənin adı adlanırdı yoldaşlar. Eksosfer təbəqəsi. Bunu da buradan qeyd edək. 3000 kilometrə qədər davam edən təbəqənin adı oldu. Əlbəttə ki, eksosfer. Gəlin eksosferlə bağlı qeydləri diqqət eləyək. Eksosfer təbəqəsi. Yoldaşlar, qaz tərkibi olduqca seyrək olan, yəni bunun qaz tərkibi seyrəkdir. Seyrək qaz tərkibinə nələr aiddir? Yoldaşlar, bura hidrogen atomları dedik. Hidrogen müvafiq olaraq atomları, hidrogen atomları, hidrogen atomları, həmçinin ayrı-ayrı elektron və protonlardan ibarət olmaqla elektronlar və protonlar
tonlar yadda saxlayırsınız. İbarət olmaqla burada sıxlıq bərabər olacaq yoldaşlar. Sıxlıq planetlər arası sıxlığa yaxındır. Planetlər arası sıxlığa yaxındır. Planetlər arası sıxlıq. Yoldaşlar, eksosferdə də təbii ki temperaturun artması prosesi hündürə doğru davam edirdi. Yoldaşlar, bundan yuxarıda təbii ki artıq gəlirdi yer tacı. Bununla da yerin qatları təbii ki yekunlaşdı. İndi gəlin əvvəldən bir dənə sürəti təkrar edək. Deməli, yer səthi 0 metrdən başlayaraq 16-18 km hündürlüyə qədər troposfer davam elədi. Orta qalınlığı 11 oldu. Ən nazik yerlər 8-9 km oldu. Təbii ki bu qalınlığın müxtəlifliyinin səbəbləri birincisi temperaturun ekvatordan qütbə doğru azalması, ikincisi isə cazibə qüvvəsinin ekvatordan qütbə doğru artması oldu. Ekvatorda bu rəqəm 16-18, qütblərdə 8-9 oldu, orta qalınlıq 11 km oldu. Atmosfer kütləsinin 75-80% burada cəmləndi. Su buxarı əsasən buradaydı. Buludun yaranması, suyun hər üsalı, yəni buxar, maye və bərkalı, ümumi su dövranı, yağıntı və küləklərin hamısı burada baş verdi. Buranı atmosfer fabrikası adlandırdı. Troposferdə əvvəlcə yer səthi qızdı, sonra hava qızmağa başladı. Bu isə ikili qızma adlandı. Buna biz turbulent qızma adı verdik. Hündürə doğru qalxdıqca hava qatı seyrəldiyi üçün temperatur hər 100 metrdə 0,6 Selsiyas azaldı. Biz buna aerotermik pillə. Hər 10 metrdə isə 1 mm civasütunu təzyiq azaldı. Buna biz barik pillə adı verdik. Üzərində müvafiq olaraq gəldi 16-18 kilometrdən 50-55 kilometrə qədər stratosfer təbəqəsi. Atmosfer kütləsinin 20% qədər burada cəmləşdiyi üçün qaz tərkibi troposferlə eyni oldu. Lakin O3 qazı, ozon qazı çox oldu. 15-30 kilometr hündürlükdə təbii ki ozon qatı geri ultrabənövşəyi şüaların qısa dalğalı məhfəzi hissəsini uddu. Bugünkü gün o qatın biz dedik ki nazilməsinin səbəbi atmosferə atılan freon qazlarının miqdarı oldu. Temperatur stratosferdə ozona qədər azaldı. Ozon qatından sonra isə müsbət 10-30 Selsiyə qədər qızdı yuxarı sərhəddində. Mezosferə gələndə burada sıxlıq yer səthi ilə müqayisədə 200-220 dəfə az olduğu üçün burada güclü qütb parıltıları, yəni güclü elektrik cərəyan axınları, həmçinin temperatur mənfi 100-130 Selsiyə qədər soyudu. Bu parıltılar təbii ki termosferdə də formalaşdı. Davamında biz qeyd edəcəyik ki 80 kilometrdən 800-1000 kilometrə qədər termosfer yerləşdi. Onun 80-400 kilometrliyində ionosfer qatı var idi ki, bu qat yeri 400 kilometr böl saniyə hərəkət edən əsasən yoldaşlar yadda saxlayaq, ion şualarından qoruyur, ion. Və ona günəş küləklərindən qoruyurdu. Yoldaşlar, tərkibində azot, oksigen, argon və hidrogen atomları, elektronunu itirmiş atomlar və sərbəst elektronlar mövcud idi. Atomların parçalanması ionlaşmaya səbəb olurdu. Kosmosa çıxış adlandırılırdı. Yerlə rabitə əlaqələri həyata keçirilirdi və ionosfer qatı haqqında məlumat verdi ki, burada ionlaşma qazların ifrat qaz və plazma halını ifadə elədi. Temperatur 150 kilometrdə 220, 300 kilometrdə 1000, 600 kilometrdə 1500 Selsiyə qədər qızdı termosfer qatında. Üzərində 3000 kilometrə qədər gələn qatmada oldu eksosfer. Bura əsasən seyrək hidrogen atomları və elektron protonlardan ibarət oldu. Sıxlıq planetlər arası sıxlığa bərabər oldu. Eksosferdə də hündürə doğru temperaturun artması davam elədi və onun üzərində gələn təbəqənin isə adı oldu yer tacı. Yoldaşlar, gəldi atmosferin təbii ki əhəmiyyətinə. İkinci hissədə biz atmosferin əhəmiyyəti, daha doğrusu üçüncü hissəsində, bu mövzunun sonuncu hissəsində biz atmosferin əhəmiyyətindən danışacağıq. Siz bilirsiniz ki, coğrafi təbəqənin başçısı təbii komponentlərindən olan atmosfer yerdə həyatın yaranması və inkişafını təmin edən əsas amillərdən biridir. Yoldaşlar, canlıları məhv edə bilən kosmik ultrabənövşəyi şüalar ozon qatı tərəfindən və qısa dalğalı radiasiyalar, rentgen şüaları, həmçinin uzun dalğalı istilik şüaları məhz atmosferdəki bu ionosfer təbəqəsi tərəfindən udulurdu və həyat üçün bizim planetimizdə optimal şərait yaranırdı. İqlim tənzimlənirdi. Atmosfer həm də fəzada küllü miqdarda hərəkət edən meteoritlərdən yer səthini qoruyurdu. Və 100 milyon illər əvvəl yer planetinə hər gün 10 minlərlə müxtəlif ölçülü meteorit yağışı yağırdı. Çünki həmin dövrdə atmosfer seyrək idi. Meteoritlər yer səthində güclü partlayışlara, həmçinin zəlzələ və vulkanlara səbəb ola bilirdi. Toz və küldən ibarət olan təbii ki bulud, yer planetində uzun müddətli turşulu yağışların yağmasına, müxtəlif canlıların məhv olması ilə nəticələnmişdir. Məsələn, dinozavrların məhvi bununla əlaqələndirilirdi. Həmçinin yoldaşı atmosfer qatının getdikcə sıxlaşması, hazırki dövrdə kiçik meteorit parçalarının yer üzərinə düşməsinə mane olur. Bunun səbəbi nədir bəs?
Havada bilirsiniz ki, həmin o meteoritlerle sürtünme kuvvəsi nəticəsində bu yad cisimler yanarak məhv olurdu. Yoldaşlar, atmosfer her şeyden evvel bilirsiniz ki, tənəffüs için lazım olan canlı orqanizmlər için lazımdır. İnsan mesela bilirsiniz, qidasız 60 gün, susuz 6-7 gün yaşayabilirse, havasız 4 dəqiqədən artık yaşaya bilməz. Atmosfer yerdə qaz dövranı, enerji ve maddeler mübadiləsini həyata keçirə bilirsə, biz qeyd elədik ki, mübadiləsini həyata keçirməkdə aparıcı rol oynayır və rütubətin dövranına təmin edir. Yəni söhbət böyük və kiçik dövrandan gedir. Atmosfer həm də yoldaşlar səsin yarandığı mühitdir. Siz bilirsiniz ki, yer səthindən cəmi 130 kilometr, yəni hündürə qalxdığı, bu təxminən termosfer daxilində düşür. Artıq səs ötürülmür. Yoldaşlar, fizikadan bizə məlumdur ki, yer səthində səsin sürəti 332 metr böl saniyədir. Və bu sürət havanın müvafiq olaraq temperaturundan və rütubətliyindən, o cümlədən məhəllin hündürlüyündən asılıdır. Çünki hündürə doğru hava qatı seyrəldiyi üçün səs dalğasının yayılma sürəti də zəifləyir. Yoldaşlar, buludların yaranması, yağıntının düşməsi yalnız atmosfer mühitində baş verə bilər. Yəni atmosfer olmasaydı kütləvi yağışlar yağa bilməzdi. Və ən sonda yerin hava qatı olmasaydı günəş şüaları yer səthinə səpələnməzdi. Yəni aydakı kimi yalnızca düşdüyü yeri qızdırardı. Axşam vaxtı da həmin səth hədsiz dərəcədə soyuyardı. Və bu da intensiv fiziki aşınmanın baş verməsinə səbəb olardı. Yoldaşlar, insan həddən artıq çox isti və soyuq quru iqlimdə yaşaya bilməz. Hesablamalara görə 104 Selsi temperaturda yalnız 26 dəqiqə yaşamaq, 71 Selsi'de yalnız 1 saat yaşamaq mümkündür. Atmosfer qatının olması yer planetində əsasən canlıları, o cümlədən də insanın yaranması üçün kifayət edən iqlim şəraiti yaradırdı və belə demək olarsa, atmosfer həm də canlıların həyat fəaliyyətinin məhsuludur. Məhz buna görə də atmosferin tərkibi belə adlanır: geo, bi, o, gen. Mən bunu sizə izah edirəm. Baxın, atmosfer mənşəyi geobiogendir. Yəni, püskürmə zamanı ayrılan qazlar və bir də bitki və heyvanat orqanizm qalıqlarının hesabına yaranan qazlar. Bunu yadda saxlayaq. Deməli, atmosferin mənşəyi nə oldu? Geobiogen. Atmosfer fiziki və kimyəvi xüsusiyyətlərinin dəyişməsi ilk növbədə insanların birbaşa sağlamlığına və onların yaş həddinin, iş qabiliyyətinin azalmasına səbəb olur. Hava şəraitində dəyişikliklər ilk növbədə bir yaşından az və 60 yaşından yüksək olan adamlara mənfi təsir göstərir. Yoldaşlar, insanların yaşaması üçün ən əlverişli, yəni komfort şərait, optimal iqlim şəraiti 21 Selsi, təbii ki, orta temperatur və nisbi rütubət anlayışının təxminən 60-85% olması hesab olunacaq. Bu oldu əlbəttə ki bizim hazırki mövzumuz. Təkrar qoşulaq, bəzi suallara cavab verək və bu mövzunu ifunlaşdıraq.